salam, hər vaxtınız xeyirli olsun. İTV Xəbərin 12 buraxılışını təqdim edirik. Studiyada Murad İbrahimoğludur. Əvvəlcə anonslar. Xankəndi-Laçın yolunda keçirilən etiraz aksiyası 18 gündür davam edir. Hadisə yerindən ən son məlumatlar İTV Xəbərdə. Rusiya Ukraynanın enerji infrastrukturlarına zərbələr endirdi. Ukrayna İran istehsalı olan daha 11 puanı məhv etdi. 11 il sonra Hulusi Akar Suriyalı həmkarı ilə Moskvada görüşdü. Görüşdə hansı məqamlar müzakirə edildi? Təfərrüatlar İTV Xəbərdə. Boliviyada hökumət əleyhinə aksiyalar xaosa çevrildi. Bazar qiymətindən xeyli ucuz mənzillər satışa çıxarılacaq. Bu, daşınmaz əmlak bazarına necə təsir edəcək? İndi isə daha ətraflı. Qarabağda faydalı qazıntı yataqlarının qanunsuz istismarı əleyhinə Xankəndi-Laçın yolunda keçirilən etiraz aksiyası artıq 18 gündür davam edir. Havanın şaxtalı olmasına baxmayaraq, ekofəallar yolda hərəkətə mane olmadan Azərbaycan, Rus və İngilis dillərində yazılmış plakatlar qaldırır və müxtəlif şuarlar səsləndirirlər. Onların tələbləri isə dəyişməz olaraq qalır. Aksiya ilə bağlı ən son məlumatları almaq üçün hadisə yerində olan əməkdaşımız Rəqsanə Nəzirovaya bağlanırıq. Salam Rəqsanə, buyurun, söz sizdədir. Hər vaxtınız xeyir olsun. Bəli, ən son məlumatları sizin diqqətinizə çatdırım. Məhz hərəkət edən avtomobillərlə bağlı olacaq mənim məlumatım. Belə ki, 5 minik avtomobili aralarında təbii ki, bir hərbi maşın olmaqla Xankəndidən Laçın istiqamətində, bir təminat təchizat xarakterli yük maşını isə Laçından Xankəndi istiqamətinə irəliyib. Hələlik olan məlumatımız və yeniliyimiz bundan ibarətdir. Sizə həmçinin o məlumatı çatdırmaq istəyirəm ki, ötən gecə də buradaydıq və gecə saatlarında burada gənclər öz aralarında şahmat turniri keçirib, gənclər çox istedadlıdırlar və çox maraqlı oyun sərgilədilər. Görürsünüz ki, bəli, ekofəallar 18 gündür ki, buradadılar, fasiləsiz olaraq bizim aksiya davam edir. Tələbimiz dəyişməz olaraq qalır. Görürsünüz ki, lövhələrindən də ekosid uniyyət monitoringu da, yəni ekosid qarşınayaq biz monitoring istəyirik və burada iştirak edən ekofəallardan birinə yaxınlaşıb, təbii ki, onun təəssüratlarını öyrənmək istəyirəm. Neçə gündür buradadır və görürsünüz ki, əhval ruhiyyəmiz çox yüksəkdir. Ümumiyyətlə, o özünü necə hiss edir? Hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Mən Elçin Məhəmmədzadə, Regional Şəf İstismarı Birinin könüllüsüyəm. Ümumiyyətlə, neçə gündür ki, buradasınız? Biz 12 dekabr tarixindən buradayıq. Eləcə də Regional Şəf İstismarı Birinin əməkdaşları və könüllüləri də bu dincə etiraz aksiyasında iştirak edir. Dincə etiraz aksiyamız Azərbaycan gəncinin təbii sərvətlərinə sahib çıxmasının təcəssümüdür. Təəssüf ki, Qarabağımızın 30 illik işğal dövründə təbii sərvətlərimiz talanmışdır. Qarabağın ekologiyasına ciddi ziyanlar dəymişdir. Və bir daha təəssüflər olsun ki, bu ekoloji cinayət hal-hazırda Rusiya sülhməramlı kandidatı müvəqqəti yerləşdiyi ərazilərdə davam edir. Bizim tələblərimiz isə bəllidir. Bütün ekoloji cinayətlər dayanmalıdır. Təbii sərvətlərimizin qanunsuz istismarı dayanmalıdır. Və bizim qızıl bulaq və dəmirli yataqlarında monitoring keçirilməsinə icazə verilməlidir. Eləcə də bu səbəbə görə Azərbaycan gəncliyi Laçın Xankəndi yolunda birləşmişdir. Ümumiyyətlə, əhval-ruhiyyə əladır. Düzdür, Qarabağın 30 illik işğal dövründə Azərbaycanın tam suverenliyi ilə tanınmış ərazi bütövlüyünü işğalına göz yumanlar bu təbii sərvətlərin talanmasına da etinasızla yanaşır. Amma və biz ittiham edirlər ki, biz yolu bağlamışıq və yaxud başqa humanizm prinsiplərini pozmuşuq. Burada bunların heç biri düz deyil, biz humanizm prinsiplərini pozmamışıq və bütün Azərbaycan gəncliyi adından demək istəyirəm, dünyaya səslənmək istəyirəm ki, heç bir kənar təzyiq, heç bir qərəzli ittiham bizi qorxuda bilməz, bizi yolumuzdan döndərə bilməz. Biz tələblərimiz yerinə yetənə qədər soyuq hava şəraitində bütün çətinliklərə baxmayaraq mübarizəmizi axıra kimi davam etdirəcəyik. Bəli, bəli, əziz tamaşaçılar, bir daha nəzərinizə çatdırım ki, bizim aksiya dinci aksiyadır, tələbimiz dəyişməz olaraq qalır və təbii ki, hər yenilik baş verdikcə biz isə növbəti xəbər buraxılacaqlarımızda çatdırmağa çalışacağıq. Təşəkkür edirik Rəqsanə sizə və müsahibinizə. Kəlbəcərdə yeni hərbi obyektlər istifadəyə verilib.
Müdafiə Nazirinin müavini, Maddi Texniki Təminat Baş İdarəsinin rəisi Nizam Osmanov hərbi infrastruktura baxış keçirib. Daha sonra Müdafiə Nazirinin müavinləri Nizam Osmanov və Quru Qoşunları Komandanı Ənvər Əfəndiyev Kəlbəcər rayonunda yeni istifadəyə verilən birləşmiş ambarlarda olublar. Məruzə edilib ki, yeni inşa edilmiş birləşmiş ambarlar vasitəsilə ordumuzun Kəlbəcər və Laçın rayonları ərazisində dislokasiya olunan bütün bölmələrinin təminat və təchizatı fasiləsiz həyata keçiriləcək. Davam edirik. Rusiya Silahlı Qüvvələri İran istehsalı olan 13 pilotsuz uçuş aparatı ilə Xarkovun enerji infrastrukturuna zərbələr endirib. Həmin puallardan 11-i məhv edilib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Bu arada Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Ukrayna ilə danışıqlar prosesinin şərtlərini xatırladıb. Rusiya ordusu son bir gündə Ukrayna ərazisinə 30 aviasiya və 7 raket zərbəsi endirib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Xüsusilə Donetsk vilayəti və Xarkov şəhərinin mülki infrastrukturu aviazərbələrə məruz qalıb. Bu arada rəsmi Paris gələcəkdə Ukraynaya bilavasitə Fransa istehsalçılardan silah almaq imkanı yaradacaq, 200 milyon avro dəyərində fond yaradır. Bu, Kiyevə səfər edən Fransa Müdafiə Naziri Sebastian Lecornu ilə Prezident Volodymyr Zelenski arasında aparılan danışıqların yekununda qəbul olunub. Mən Ukraynaya gələn Fransa Müdafiə Naziri ilə görüşdüm. Biz bu ilə əməkdaşlığı, ölkəmizin yenidən qurulmasını və hava hücumundan müdafiə sistemimizin gücləndirilməsi istiqamətində daha bir addımı müzakirə etdik. Rusiya Xarici İşlər Naziri isə bildirib ki, Moskvanın israrı, səbri və qətiyyəti Ukraynada məqsədlərinə çatmağa imkan verəcək. Lavrov Kiyevlə danışıqlar prosesinin şərtlərini də xatırladıb. Biz diplomatik razılaşmanın əldə edilməsi təklifini heç vaxt rədd etmirik. Müzakirə etməyə hazır olduğumuz şərtlər hamıya məlumdur. Şərtlərin ayrılmaz hissəsi 4 regionun Rusiya Federasiyasına məxsus olmasıdır. Bu arada Rusiya Müdafiə Nazirliyi Belarusla birgə keçirdiyi hərbi təlimlərin görüntülərini yayıb. Ukrayna Sərhəd Xidmətinin məlumatına görə Rusiya Belarusla sərhəddə 10 mindən çox hərbiçi yerləşdirib. Rəsmi Kiyev bildirib ki, bu Ukraynaya hücum üçün kifayət deyil. Başda Suriya və İraq olmaqla bütün qonşularımızın ərazi bütövlüyü və suverenliyinə hörmətlə yanaşırıq. Tək məqsədimiz terrorla mübarizədir. Ümid edirik ki, bölgəyə tezliklə sülh və sabitlik gələcək. Bunu Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar, Türkiyə, Rusiya və Suriya arasında keçirilən görüşlə bağlı açıqlamasında deyib. Dilə gətirdiyim ən önəmli hususlardan biri bizim hər hansı bir şəkildə başka bir amacımız olmadığını, bizim tek amacımızın Suriye içinde tehdit olan PKK, YPG, DH gibi terör örgütlerine ve teröristlere karşı mücadele ve onları esir getirmek amacını güttüğümüzü, ülkemizi ve milletimizin güvenini sağlamak için gayret gösterdiğimizi, hudutlarımızın güvenini sağlamak için gayret gösterdiğimizi kendi ilave ettik. Ayrıca yine bu yapacağımız çalışmalarla, bu çalışmalar çerçevesinde Suriye'den Türkiye'ye göçün de olabildiğince engellenmesi ve daha fazla göç olmaması konusunda alınmış gereken tedbirleri dile getirdik. Serbiya Prezidenti Aleksandr Vučić son günlər Kosova ilə gərginliyə səbəb olan barikadaların bugündən götürüləcəyini bildirib. O, bu barədə Kosovalı etnik serblərlə görüşdən sonra açıqlama verib. Vučić deyib ki, barikadaların yığışdırılması 1-2 gün çəkə bilər. Görüşün çətin keçdiyini qeyd edən Prezident serblərin təhlükəsizliklə bağlı narahatlıqlarının hələ də aradan qaldırılmadığını vurğulayıb. Bu arada Serbiya hakimiyyəti etirazlarda iştirak edən Kosovadakı serblərdən heç birinin təqib olunmayacağı və nəzarətə götürülməyəcəyi ilə bağlı ABŞ və Avropa İttifaqından təminat alıb. Kosova ilə Serbiya arasında gərginliyə səbəb olan Serbiyalı sabiq polis əməkdaşı Dejan Pantiçin isə həbsi ev həbsi ilə əvəzlənib. Boliviyada hökumət əleyhinə aksiyalar xaosa çevrilib. Santa Cruz əyalətinin müxalif qubernatoru Fernando Camacho'nun həbsinə etiraz edənlər buradakı beynəlxalq havalimanını ələ keçiriblər. Bu səbəbdən bir çox aviareys gecikib, etirazçılar yolları bağlayıblar. Onlar bununla qubernatorun əyalətdən paytaxta aparılmasına mane olmaq istəyiblər. Lakin bəzi məlumatlara görə o artıq paytaxtadır. Qeyd edək ki, Fernando Camacho dövlət çevrilişinə cəhdlə bağlı nəzarətə götürülüb.
Amerika Birleşmiş Ştatlarında davam edən kəskin hava səbəbindən ölənlərin sayı 65-ə çatıb. Bu barədə xarici kütləvi informasiya vasitələri məlumat yayıb. Şaxtalı hava səbəbindən həyatını itirənlərin çoxu New York sakinləridir. Fırtınanın ən çox təsir göstərdiyi Buffalo'da həyat iflic olub. Şəhərdə qalan insanlara qida, isti su, ədyal və sair çatdırılır. Amerika Birleşmiş Ştatları Çin'den gelenler için mecburi koronavirüs testi tətbiq edəcək. Qərar yanvarın 5-dən qüvvəyə minəcək ve 2 yaşdan yuxarı bütün sərnişinlərə şamil olunacaq. Belə ki, onlar yola düşməzdən 2 gün əvvəl götürülmüş koronavirüs testinin mənfi nəticəsini nümayiş etdirməli olacaqlar. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi vaxtilə məcburi köçkünlər üçün tikilmiş. Hazırda isə təyinatı dəyişdirilmiş 2, 3 və 4 otaqlı mənzilləri satışa çıxarıb. Bu mənzillərin satışından əldə edilən vəsait hesabına isə ölkənin ayrı-ayrı ərazilərində müharibə veteranları və şəhid ailələri üçün mənzillər inşa olunacaq. Vaxtilə məcburi köçkünlər üçün tikilmiş olsa da hazırda təyinatı dəyişdirilmiş 2, 3, 4 otaqlı tam təminli mənzillər satışa çıxarılıb. Bu mənzillərin qiyməti bazar qiymətlərindən xeyli aşağı olacaq. Satışına 23 yanvar 2023-cü ildə start veriləcək mənzillərin satışı Bakının Kürdaxanı, Ramana və Ümid qəsəbələrində, Abşeron və Samux rayonlarındakı binalarda nəzərdə tutulub. Mənzillərin qiymətinə gəlincə isə 3 otaqlılarda qiymət 57-62 min, 4 otaqlılarda isə 68-72 min manat arasında dəyişir. Digər qəsəbə və rayonlardakı qiymətlər isə əraziyə görə dəyişir. Mənzillərin qiyməti müstəqil qiymətləndirici tərəfindən qanunvericiliyə uyğun olaraq hazırlanmışdır. Satış başlandıqdan sonra mənzili seçən ilk şəxs ona sahib olma hüququ əldə edəcəkdir. Mənzil almaq istəyənlər şəxsi hesabına daxil olmaq və mənzilləri bron etmək üçün asan loginin autentifikasiya vasitələrindən birinə mütləq sahib olmalıdırlar. Mənzil almaq istəyən şəxslə 10 gün müddətində mənzilin dəyərini tam ödəyən ödəməklə notarial qaydada alqı-satqı müqaviləsi bağlanacaqdır. Yaşayış kompleksindəki binaların hamısına kombi istilik sistemində quraşdırılıb. Geniş və yaşıl həyət, yerüstü parking və məktəb bağça kimi yaşayışı rahatlaşdıran şərait də mövcuddur. Bəs keçmiş məcburi köçkünlər üçün nəzərdə tutulan bu binalardan mənzillərin satışa çıxarılması əmlak bazarına öz təsirini necə göstərəcək? Təqdim olunan mənzillərin ümumi kvadratına və satış qiymətlərini nəzər salsaq, qiymətlər hər bir vətəndaşın artıq əl çatandır. Digər tərəfdən həmin mənzillərin həmsinin ipoteka krediti ilə belə satılması artıq əmlak bazarında astanatlı ailələrin də belə ev mənzili, mənzil sahibi ola biləcəklərinə bir əsas verir. O baxımdan düşünürəm ki, həmin mənzillərin satışa çıxması əmlak bazarında ucuz qiymətə mənzil axtaran vətəndaşlar üçün mənzil problemlərinin həllinə yol aça bilər. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi həmin binaları qiymətləndirərək satışa çıxarıb. Mənzillərin satışı 2023-cü ilin iyulun 1-nə dək davam edəcək. Satış Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən hazırlanmış onlayn portal vasitəsilə həyata keçiriləcək. Aytən Şükürova, Ceyhun Hüseynli, ITV Xəbər. Belə dəyərli izləyicilər, ITV Xəbərdən bu saata bu qədər. Efirimizi isə həmkarım Fəridə Abdullanın təqdimatında ITV İdman davam etdirəcək. Fəridə, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun Murad. Fəridə, bu saata hansı əsas idman xəbərləri var? Murad, futbol üzrə dünya çempionatına qatıla bilməyən və özünün də dediyinə görə çox əsəbi olan, hətta buna görə əlavə bir motivasiya alan Erling Haaland dünən Leeds-ə qarşı oyunda dubl eləyib. Bu dünya çempionatının ulduzlarından biri olan Cody Gakpo isə Liverpool'a rəsmən olaraq keçid elədi, müqavilə imzaladı. Bu və digər xəbərlər az sonra. Uğurlar söz sizdədir. Təşəkkürlər.